Bu videonu izləyirsinizsə, yəqin ki, sizə çox güman ki, kimsə məsləhət görüb IT mütəxəssis olmaq, yəni IT sahədə çalışmaq. Yəqin ki, sizə deyiblər ki, IT sahədə çalış, IT sahə çox perspektiv bir sahədir, əmək haqqı da burada yüksəkdir və s. İnkişaf da eləyirsən. Əlbəttə ki, bu düzdür. Yəni IT sahəsi çox böyük bir sahədir və bu sahədə hər dəfə gəlir inkişaf eləyəsən. Yəni bu necə deyirlər, unlimited-dir. Burada elə bir şey yoxdur ki, sən deyəsən, mən bunu öyrəndim və salam. Mən hansı mütəxəssis oldum və mütəxəssis kimi daha yeni bir şey öyrənməyəcəm, davam eləyəcəm həmin bir işi görməyə. Stabil, standart. Mümkün də onu etmək, amma nəzərə alın ki, yəni inkişaf eləməsəniz, onda siz avtomatik olaraq geriyə gedirsiniz. Avtomatik olaraq hamı inkişaf eləyir, elm inkişaf eləyir, IT texnologiya inkişaf eləyir, siz inkişaf eləmirsiniz, amma sizi ötürsüz, arxada qalırsınız. Yəni mütləq inkişaf eləmək lazımdır, azından eyni səviyyədə qalmaq üçün. Amma biraz irəli getmək üçün daha çox üzərinizdə işləyəsiniz gərək. Hər zaman nə qədər işləyirsiniz, neçə illər işləyirsiniz, hər dəfə inkişaf eləməlisiniz, yeni bir şey öyrənməlisiniz, təcrübə yığmalısınız. IT sahəsi nə deməkdir? İnformasiya texnologiyaları, yəni ümumi bir sahədir. Bura proqramlaşdırma da aiddir, mühəndislik də aiddir, sistem inzibatçılığı da aiddir. Çox şey bura aiddir. Məsəl üçün, sağ tərəfdə siz fikir verə bilərsiniz. Amma bu isə əsasən burada peşələrdir, proqramçı peşələri. Bu sağ tərəfdə proqramçı peşələridir əsasən. Hamısı bunlar IT-yə aiddir, əlbəttə ki. Amma bu cürbəcə peşələr var. Görürsünüz, məsələn, proqramçı olmaq istəyirsiniz, proqramist deyirlər, proqramist. Amma indi düzdür, IT işləndə elə ancaq bir söz çoxu bilir, proqramist. Nəsildən IT tək proqramist deyil, yəni proqramçı tək deyil. Proqramçı o insandır ki, proqram tərtibat edir, tərtib edir yəni. Proqram üzərində işləyir, oturur, kodlarla işləyir, proqramlaşdırma dillərinə işləyir. Baxın, burada cürəbəcür görürsünüz, burada peşələr var da. HTML kodur var, yəni HTML kodlayıcı. HTML nədir? Bu, deməli, dildir. Əsasən də adətən bu webdə istifadə olunur, web saytlarda istifadə olunur. Web saytların əksəriyyəti bu dildə hazırlanıb. Siz bu dildə öyrənirsiniz, olursunuz HTML kodur. Sizin işiniz bu olur, HTML kodur. HTML kodur nədir? Misal üçün, sizə kimsə saytın dizaynını hazırlayır, hansı dizayner, Photoshopda hazırlayır, hansı bir başqa proqramda hazırlayır, fərq etməz. Hazırlayır saytın dizaynını, verir sizə, deyir ki, keçirt bunu elə bir formata ki, bu web sayt kimi əks etdirilsin də, web səhifə kimi. Siz onu HTML-ı bildiyinizə görə götürürsünüz həmən şəkili, dizaynı, keçirirsiniz HTML-a. Bu da olur sayt. Photoshopdan keçirirsiniz onu HTML-a, sayt formatına. Bu sahə sizə maraqlıdırsa, bu sahə ilə məşğul ola bilərsiniz. HTML kodur və yaxud web designer. Web designer də adətən bu işi görür. HTML kodur işi də ora daxil olur. Web designer. Həm insan var ki, web designer web saytları Photoshopda və yansı dizayn proqramında hazırlayır. Ondan sonra da onu keçirir HTML-a. Ya başqa PHP-yə, misal üçün. PHP-də var. PHP-də olan saytlarda var. O da başqa bir dildir. Sonra web proqramçı var. Web saytların proqramçısı. Misal üçün, görürsünüz, bu developer əmən işi görür proqramçı. Developerlar elə proqramçıdırlar. Görürsünüz, var front-end developer, back-end developer. Bunlar hamısı pozisiyalarda. Baxın, iş axtaranda görə bilərsiniz. Front-end developer. Bu nə deməkdir? Bu developer, misal üçün, əsasən saytda saytı inkişaf elətdirir, yəni tərtib eləyir, proqramçıdır. Nəsə kod yazır filan, front-end deməkdir ki, saytın görsənən hissəsi. Kim ki saytı daxil olur, onlar bu saytı görürlər. Bax, həmən bu front-end developer nə işi görürsə, dərhal əks etdirilir o saytın özündə. Back-end isə gizli tərəfdir, saytın arxa hissəsidir. Hansın ki, hər kəs görmür. Back-end developer o hissəni görür. Sonra var, mobil tərtibatçı var. Artıq bu mobil smartfonlarda filan oradakı proqramları tərtib eləyir, hazırlayır, üzərində işləyir. Bu da ayrıca bir ayrıca bir işdir. Sonra Game Dev buna deyirlər, oyun tərtibatçısı, marağınız varsa oyun tərtib eləməyə oyunlar hazırlayırsınız filan. Bunlar hamısı proqramçılar da, nəzərə alın. Bunlar bu işlərini görən hamısı proqramçılar iş görür. Amma cürəbəcə proqramçılardır. Bir söz deyil də, yəni mən proqramçıyam. Proqramistəm mən, vəssalam, elə bir şey yoxdur. Onun ayrı-ayrı bir qolları var. Proqramist
proqramçı bir obuzi proqramçıdan konkret fərqlənir. Məsələn, Android tərtibatçısı o demək idi ki, Android üzrə proqramçıdır. Sırf Android üzrə, əsasən Android üzrə. Məsələn, iOS sırf iOS üzrə. Ola bilsin ki, iOS üzrə tərtibatçı Android-də nəsə eləyə bilməsin. Sonra DevOps mühəndisi var. Bu yeni bir sahədir, DevOps. Yəni bu neyini bu DevOps mühəndisi əsasən bu sistem adminləri və şəbəkə inzibatçıları filan da, yəni şirkətin bir neçə sahəsi var da. Misal üçün sysadminlər var, sistem inzibatçıları və yaxud şəbəkə üzrə mühəndislər var. Onların işləri arasında bu əlaqə yaradır. İşlər tezləşsin deyə işləri avtomatlaşdırır, optimallaşdırır. Elə edir ki, hansı bir proses tez başa çatsın. Danışır sistem inzibatçıların komandasıyla, əlaqə saxlayır şəbəkə üzrə mühəndislərdən, proqramçılarla və s. Görə-bəcür deməli, görə-bəcür komandalarla, şirkətin görə-bəcür komandalarla əlaqə saxlayır və işləri avtomatlaşdırır və kontrolləyir. Məsəl üçün, bu belə bir şeydir. PHP mən sizə deyirdim, dildir. Yəni bu vebsaytlarda istifadə olunur yenə də. Elə sayt var ki, PHP dedim, misal üçün bunu bilmərsiniz. PHP üzrə proqramçısınız. Ruby var, proqramlaşdırma dilidir bu. Sonra Java proqramlaşdırma dilidir. C# proqramlaşdırma dilidir. Python'da bu dildir. C++ da dildir. Onu baxırsınız, indi nə üzrə proqramçısınız. Ruby-ni öyrənirsinizsə, okey, indi Ruby-ə aid nələrsə varsa o işləri görəcəksiniz. Və yaxud bir neçə dili bilə bilərsiniz. Nə qədər çox dil bilsəz, o qədər yaxşı. Yəni bu proqramçı üzrə, əgər sizi proqramlaşdırma maraqlandırırsa, onda bunlardan maraqlana bilərsiniz. Bu sahələrlə maraqlana bilərsiniz, baxa bilərsiniz, əmək haqqı burada nə qədərdir, iş necədir, maraqlanan iş necədir, hansı sizə daha yaxındır, daha rahatdır. Sol tərəfdə, burada əsasən IT bu mühəndislərə aiddir, belə deyək, proqramçılar deyil bunlar. Sol tərəfdə ən ilkin başlayaraq, Helpdesk gəlir, Helpdesk Specialist, yəni kiçik IT mütəxəssis, yəni Helpdesk mütəxəssisi. Helpdesk mütəxəssisi nə edir? Hər bir işə biz başlayanda, yəni siz kariyerinizi qurmaq istəyirsinizsə, IT-yə girirsinizsə, proqramçı olmaq istəmirsinizsə, mühəndis, filan, sistem inzibatçısı olmaq istəyirsinizsə, mütləq başlamalısınız Helpdeskdən. Ən sıfırdan biliklər Helpdeskdədir. Yəni siz burada nəyi öyrənirsiniz? Siz burada deməli kompüter nədən ibarətdir? Onun tərkib hissələri, kompüter necə sökmək lazımdır, necə yığmaq lazımdır, necə diaqnostik etmək lazımdır, sistemi necə yazmaq lazımdır, formatdır, drivelərin yazılmasıdır, printerlərin, skanerlərin qurulmasıdır, proqramların yazılmasıdır, ondan sonra şəbəkə üzərindən xırda şəbəkələr qurmaqdır, kompüterləri şəbəkə üzərindən birləşdirməkdir, printerləri şəbəkə üzərindən birləşdirməkdir. Bax, belə bu tipdə işlər, diaqnostik etməkdir, problemlər yaranan zaman onları həll etməkdir, modemdir, routerdir, Wi-Fi access pointdir, onları necə qurmaq lazımdır, interneti qoşmaq lazımdır, kabilləri necə sıxmaq lazımdır, kabilləşməni necə etmək lazımdır şirkətdə. Bax, bu işlərdir, sıfırdan yəni. Sıfırdandırsa, bundan başlayırsınız. Keçirsiniz. Misal üçün, sizin işiniz nədən ibarət olacaq? Siz ola bilirsiniz ki, bir yerdə qalmayasınız. Misal üçün, bir ofisdə neçə filial varsa, bir neçə filiala dəyərsiniz. Ya kompüter dükanında işləyirsinizsə, müştərilər kompüterləri alıblarsa, ofislər filan gedib orada yerində kompüterləri quraşdırırsınız filan, şəbəkə qurursunuz, problem olan zaman həll edirsiniz, diaqnostik edirsiniz. Sizin işiniz daha aktiv olur. Helpdeskin işi daha fiziki cəhətdən aktiv olur. Oturursunuz bir yerdə, kabinetdə ola bilər, sizə zənglər gəlir, məndə bu işləmir, obusu şey işləmir. Uzaqdan idarə eləmək mümkünsə eləyirsiniz, eləmək mümkün deyilsə gedirsiniz yerində, baxırsınız, görürsünüz nə problem var. Belə bir işdir, daha fiziki olaraq daha aktiv işdir. Bundan mütləq başlamalısınız. Amma belə bir şey də var. IT technician, buna deyirlər, IT texnik işi birisi nədir? Misal üçün, bu biraz fərqli sahədir. Məsəl üçün, burada adətən texniklər kimlər olur? Misal üçün, avadanlığı quraşdıran, switchlərdir, routerlərdir, gəlirlər, quraşdırırlar, kabil çəkirlər. Kabilləşmələ məşğul olurlar, optik kabillər, adi kabillər, LAN kabilləri, gəlirlər, rək yığırlar, şəbəkə avadanlıqlarını qururlar. Bunlar texniklardır, UPS-ləri quraşdırırlar, heç nə sazlamırlar. Onların adətən başları çıxmır elə şeydən də, yəni onların işləri texniki gəlib quraşdırmaqdır. Bunu seçə bilərsiniz, amma sırf nəzərə alın ki, siz burada güclü bir inkişaf olmayacaq da, yəni siz IT texnik kimi belə bu səviyyədə sadəcə işinizi davam edə bilərsiniz. Əgər sizə bu rahatdırsa, sizə yaxın gəlirsə, bu işlə məşğul ola bilərsiniz. Və yaxud bir şey də var.
Hərdən bir çoxu çaşır, deyir ki, kompüter təmiri, məsələn, helpdesk-dir, kompüter təmir etməlidir. Fikirləşir ki, hə, notebook-dir, notebook-un, misal üçün, ana platasında problem var. Elə fikirləşir ki, helpdesk elə fikirləşir ki, bəs mən bunu necə düzəldim, ya mən bunu düzəltməliyim, yoxsa mən düzəltməli deyiləm. Baxın, helpdesk neynir də, kompüterin hard diskində problem varsa, onu dəyişir. Nə bilim, operativ yaddaş modulunda problem varsa, onu dəyişir. Nə bilim, Wi-Fi modulunda problem varsa dəyişir, ekranda problem varsa dəyişir. Ana platasında problem varsa, artıq bu helpdeskin işi deyil. Bu, elektronik mühəndisin işidir. Buna deyilir, elektronşik. Elektronşikin işidir. Elektronşiklər də fərqli olur. Elə bir elektronşik olmalıdır ki, kompüterlərdən başa çıxan elektronşik. Var telefon üzrə usta, mobil telefonları təmir edir, o başqa. Bax, o üzrə də usta ola bilərsiniz, elektronşik ola bilərsiniz. Sırf elektronik neyindir? Bu elektronik payelniklə və başqa alətlərlə işləyir. Testerlə, payelniklə filan. Yəni, artıq o plataları təmir eləyir. Mikroskemləri payka eləyir, çıxarır. Yeni mikroskem sipariş verir. Onu düzəldir. Bax, bu işdir. Bu, fərqli bir işdir. Bu da IT sayılsa belə. Yəni, bu artıq helpdesk deyim sizə, ya sistem inzibatçısı, şəbəkə mühəndisi deyil də. Yəni, fərqli bir şeydir bu. Bu, sırf elektronikdir. Elektronik mühəndisidir. Marağınız varsa, ansa aparatları təmir etmək, konkret plataları təmir etmək. Bu ola bilər notebook, bu ola bilər server, bu ola bilər switch, router. Hər bir şey IT-yə aid olan avadanlıq, IT-yə aid olmayan da avadanlıq. Sadəcə biz indi IT-dən danışırıq, ona qədər IT-yə aid olan avadanlıq. Desktopun ana platası və s. Çox şey də təmir edilir elektronik. Marağınız varsa oturub rahat payanikdən filan başqa alətlərlə işləyib plataları adətən. Plataları, problemləri tapmaq, aşkar etmək və təmir etmək məşğul ola bilərsiniz elektronik kimi bu iş, bu sahədə. Amma bunları biz saymasaq indi və bura davam etsək, əsasən çoxunun marağı nədir? Ya proqramlaşdırmadır maraq və yaxud mühəndislikdə adətən. Onda mühəndislikdən biz danışaq. Birinci növbədə helpdeskdir. Bunu siz öyrənməlisiniz. Helpdesk öyrənirsiniz, keçirsiniz sonra baxın, bura sistem inzibatçılığı, yoxsa system administrator, bu da pozisiyadır, sistem inzibatçısı və yaxud var burada network engineer. Bu da fərqli bir şeydir, yəni şəbəkə üzrə mühəndisdir. Sistem inzibatçısı nə edir? Adətən, yəni helpdeskdən sonra siz bunu öyrənirsiniz, ya bunu öyrənirsiniz. Network engineer. Düzdür, hər ikisinin, yəni ilkin mərhələdə bunların hər ikisini öyrənmək lazımdır. Baxın, nəticədə siz seçə bilərsiniz bir yolu. Helpdeskdən başladınız, təcrübə aldınız, öyrəndiniz, bir il işlədiniz, iki il işlədiniz, artıq sistem administratorluğu və ya network engineer bunu öyrəndiniz, keçirsiniz. Ya hər kisinə, ya ikisindən birinə. Yəni, burada baxın da, sistem administrator, sistem inzibatçısı neyinir? Əsasən, serverlərlə işləyir. Şirkətlərdə serverlər olur. Windows serverlər, Linux serverlər ola bilər. İndi baxırsınız, nə dərəcədə güclü sistem inzibatçısınız. Yəni, güclü sistem inzibatçısınızsa, siz Linux-u da bilməlisiniz, əlbəttə ki. Əli təzə başlayansınızsa, ya belə orta sistem inzibatçısı, ola bilər ki, Linux-u bilməyəsiniz, ancaq Windows-u bilərsiniz. Windows serverlərdir, virtual maşınlardır, Hyper-V, ondan sonra virtualizasiyadır, yəni VMware-dir, ola bilsin IP telefoniya olsun, konteynerlərdir filan, Exchange, Mail server, ya adi web server, Linux üzrə server. Yəni, mail serverlər filan, bu DHCP, çox şeylər də var orada. Ona məşğul olur sistem inzibatçısı, skriptlər və s. Network engineer şəbəkə avadanlıqlarını işləyir. Switchlərdir, routerlərdir, firewalllardır, ofisdən ofisi bir-birindən bağlamaq, təhlükəsizlik prinsipləri və s. Bu işlərlə, marşrutizasiya filan, bununla məşğul olur. Amma baxın, proses necə gedir? Siz birinci helpdesk öyrənəndən sonra bunları onsuz da öyrənməlisiniz. Belə də ümumi, hər axı pozisiyanın, hər sahənin səviyyələri var da. Bir var ilkin səviyyə, yəni basic səviyyə, təməl səviyyə və daha dərin səviyyələr var. İlkin səviyyədə, ya ümumi səviyyədə siz bunları hamısı öyrənməlisiniz. Baxın, helpdeski biləndən sonra sistem administrator, yəni sistem inzibatçılığı öyrənməlisiniz mütləq və şəbəkə üzrə mühəndisliyi öyrənməlisiniz. Yəni səviyyə ümumi olmalıdır. Yəni, anlayışınız olmalıdır bunlar barəsində. Bunu öyrənəndən sonra, bunların hər kisini öyrənəndən sonra artıq siz seçim eləyə bilərsiniz. Deyə bilərsiniz ki, mən sırf sistem inzibatçısı olmaq istəyirəm və başlayırsınız daha dərin bunu öyrənməyə
və bu sahə üzrə iş axtarırsınız, daha başqa yerlərə cəlirsiniz, daha güclü iş yerlərinə cəlirsiniz, ancaq üstünlüyü buna verirsiniz, sırf bunu inkişaf elətdirirsiniz yüksək səviyyədə. Və yaxud bunu yox, bunu seçirsiniz, şəbəkəni, sırf buna üstünlüyü verirsiniz, bununla məşğul olursunuz. Və yaxud baxın, bunların ikisini istəmirsiniz, baxın da siz elə bir ki, helpdesk-i öyrəndiniz. Bunu öyrəndiniz ümumi, bunu da öyrəndiniz ümumi və istəmirsiniz artıq sırf siz admin olasınız və yaxud network engineer olasınız. Onda siz keçə bilərsiniz, deyə bilərsiniz, yox, mən database admin, yəni verilənlər bazası üzrə inzibatçı olmaq istəyirəm. Burada yəni Oracle-dır, SQL-dır, filan verilənlər bazasıdır da sistemləri. O üzrə inzibatçı olmaq istəyirəm. Onda siz bunları ümumi bilirsinizsə, bunu da ümumi öyrənirsiniz və daha dərin öyrənirsiniz, artıq bu sayədə gedirsiniz. Və yaxud bunu istəmirsinizsə, baxın, nəzərə alın ki, bunları... Bax, bunları siz artıq bilirsiniz. Bax, bunu yaddan çıxartdıq. Bunları biz bilirik bu üçün də. Sonra mən deyirəm, yox, mən istəyirəm olmaq informasiya təhlükəsizliyi üzrə mütəxəssis. Sırf bunu öyrənirəm ilkin səviyyədə, ondan sonra daha dərin səviyyələrdə. Və yaxud kiber təhlükəsizliyi üzrə mütəxəssis ilkin səviyyə və daha dərin səviyyə. Yəni, informasiya təhlükəsizliyi mütəxəssisi bilirsiniz də, adından bəllidir də, yəni təhlükəsizliyə siz baxırsınız. Yəni, əsas odur ki, siz serverlərin, proqramların təhlükəsizliyinə baxırsınız ki, qorunma növləri filan, fiziki olaraq və yəni, hardware fiziki olaraq və software olaraq. Yəni, fiziki olaraq odur ki, serverləriniz sizin harda yerləşir, fiziki olaraq harda yerləşir, heç kəs ora əl dəyməsin fiziki olaraq, daxil olmasın, qurdalamasın və software üzrə heç kəs onları, yəni proqramları ya virus düşməsin, heç kəs sındıra bilməsin sisteminizi və s. Bir də var, kiber təhlükəsizlik bu daha çox atakalara qarşıdır. Sırf software-dır, yəni bu oxşardır bunlar bir-birinə, sadəcə bu təhlükəsizlik atakalara qarşıdır. Yəni, kimsə sizin sisteminizi qırmasın, qırağdan qoşulub qırmasın və s. Və təhlükəsizlik tədbirləri görürsünüz. Və software tester-də belə bir pozisiya var, yəni proqramları test edirsiniz və tərtibatçıya deyirsiniz ki, bax, sizdə belə-belə-belə problemlər var, bunu həll edin. Amma əsas mərhələ nədir? Baxın, siz IT-də bilmirsinizsə, indi proqramlaşdırmanı seçirsinizsə, baxın, buradan başlayırsınız, ən bəsit, yəni HTML-ı öyrənirsiniz, PHP-ni öyrənirsiniz, bu dilləri öyrənirsiniz. Sonra artıq sizdən, HTML, PHP artıq webdədir, ona görə artıq avtomatik web proqramı siz öyrənirsiniz. Amma front-end, back-end developer webdə daha dərinə getməkdir. Əgər istəmirsə, web sizi çox da maraqlandırmırsa, seçirsiniz bunlardan biri, mobil tərtibatçısı, mobili seçirsiniz, oyunlar sizi maraqlandırırsa, Android, iOS maraqlandırırsa, DevOps. Bu isə daha gəliz dillərdir, misal üçün Java dili çox gəliz dillərdir. Bu artıq baxırsınız da, yəni hansı dillər istifadə olunur. Pozisiyalara baxırsınız, onları öyrənirsiniz. Əgər siz konkret yəni, proqramlaşdırmanı yox, ümumiyyətlə belə mütəxəssis kimi işləmək istəyirsinizsə, yəni infrastructure-da ya security-də, misal üçün bu, necə deyimsə, mühəndis kimi, sistem inzibatçı kimi, mütləq başlayırsınız helpdesk-dan. İlkin mərhələ helpdesk. Bunları demirəm də, bu ayrıca bir şeylərdir. Bunu bayaq başa saldım. Birinci helpdesk-dan başlayırsınız, tam öyrənirsiniz. Sonra özünüzə iş axtarırsınız, düzəlirsiniz harasa, başlayırsınız işləməyə. Paralel olaraq bunların ikisini başlayırsınız öyrənməyə belə ümumi məlumat səviyyəsindədir. Yəni də ümumi səviyyə, çox dərin yox. Ümumi kurslar vardır, yəni bizim özümüzdə də bu kurslar var. Ümumi basic kurslar. Tanış olursunuz, bu nədir, bu nədir. Öyrənirsiniz, ondan sonra artıq deyirsiniz, mən nə olmaq istəyirəm? Sırf sysadmin olmaq istəyirəmsə, daha dərin başlayırsınız bunu öyrənməyə. Bunları öyrəndən sonra və bunların üçünü öyrəndən sonra daha dərin başlayırsınız. Və yaxud network engineer, onda ancaq network engineer-i daha dərin öyrənirsiniz. Sonra siz hətta network engineer-in əsası network engineer, bura birləşir təhlükəsizlik və kiber təhlükəsizlik. Yəni, adətən network engineer, şəbəkə üzrə mühəndislər başlayır yavaş-yavaş təhlükəsizliyə keçməyə. Biraz burada oxşar nüanslar var. Və yaxud siz deyə bilərsiniz, yox. Mən network engineer istəmirəm. Network engineer ümumi səviyyədə bildim. Sysadminliyi bildim. Okey, mən seçirəm database ancaq bunu öyrənirəm. Və yaxud mən təhlükəsizlik üzrə başlayıram öyrənməyə, işləməyə. Bu şəkildə öyrənirsiniz. Və buna aid kurslar çoxdur. Sistem inzibatçılığına aid də kurslar çoxdur. Bizdə də hal-hazır kurslar var və mən daim yeni kurslar yazıram. Yəni, burada kurslar bizdə çoxdur. Sistem inzibatçılığına görə, şəbəkə üzrə mühəndisliyə görə, helpdesk üzrə də kursları var və s. Bunların hamısını öyrənirsiniz. Bax, bu şəkildə, yəni siz ümid varam ki, siz artıq başa düşə bildiniz bu vəziyyət nə yerdədir və
siz hara doğru getmək istəyirsiniz. Əsas şeyi də fikir verin. Əmək haqqından əlavə, əmək haqqı onsuz da bunlarda oxşardır çoxunda əmək haqqı. Fərqlənir bəzi yerlərdə əlbəttə ki. Amma yəni fikir verin ki, elə bir şey olsun ki, sizə yaxın olsun, sizə rahat olsun o iş. Maraqlı olsun əsas. Ola bilsin kimsə proqramlaşdırmanı xoşlayır. Amma elə adam var ki, əksinə, proqramlaşdırma onun üçün maraqlı deyil. O şəbəkəyə misal üçün xoşlayır. Ya kibir təhlükəsizliyi xoşlayır və yaxud sistem inzibatçılığı xoşlayır. Email server exchange filan. Cürəbəcürdür. O artıq sizin seçiminizdən asılıdır. Yəni daha dərindən girin Google-da baxın, maraqlanın, görün hansı pozisiyada nələr var da, hansı bacarıqlar nə öyrənə bilərsiniz. İşiniz nədən ibarət ola bilər. Bizim saytımıza itbilink.az saytına daxil olsanız, bax aşağıda kursları görə bilərsiniz də. Bu sol tərəfdə gördüyünüz kimi bu CompTIA idi. Yəni IT Essentials Helpdesk üzrə mütəxəssis olmaq istəyirsinizsə bu kursa daxil olub baxa bilərsiniz. Bu şəbəkə mühəndisliyi idi. Cisco-da 2 dənə kurs var burada. Bu Windows Server sistem inzibatçılığı üzrə 3 dənə kurs var burada. Bu VMware vSphere virtualizasiya sistem inzibatçılığına aiddir bu. Bir dənə kursdur burada. Sonra 3CX bu VoIP'dir, Voice over IP, yəni IP telefoniya kursudur. Bu da əsasən sistem inzibatçısı bunu öyrənir və istifadə edir. Yəni sadəcə daxil olursunuz bu kurslardan, bu linklərdən birinə, misal üçün Helpdesk-ə daxil olaq da. Görürsünüz burada bunun qiyməti qeyd olunub. Sonra yəni kursun üstünlükləri, baxırsınız burada kursun davamiyyəti, hər kursda qeyd olunub neçə saatdır bu kursun davamiyyəti, video kursdur bu. Və kursun məzmunu, yəni dərslərin sayı da burada qeyd olunub. Bir-bir hamısı qeyd olunub. Plus, siz ümumiyyətlə kursla bağlı nəsə sualınız varsa filan, buradakı WhatsApp nömrənə əlaqə saxlaya bilərsiniz aşağıda. Ya kursu əldə etmək üçün buradakı WhatsApp nömrənə əlaqə saxlaya bilərsiniz. Ya e-mail ünvanı burada qeyd olunub aşağıda. Bu e-mail ünvanına əlaqə saxlaya bilərsiniz. Və hər kursdan siz bir neçə video dərsi pulsuz izləyə bilərsiniz. Bizim YouTube kanalda hər kursun aşağısında belə bir link var. Video dərsləri buradan izləyə bilərsiniz. Daxil olursunuz bu linka, avtomatik açılır bizim kanal, YouTube kanalımız. Bu YouTube kanalda bizdə görürsünüz burada deməli, playlistlər var. Görürsünüz Cisco CNA üzrə playlisti bir neçə video dərslərdir. CompTIA üzrə video dərslərə baxa bilərsiniz. Serverlər üzrə də hal-hazırda VMware-dir, IP telefoniya və s. Yəni, bir-bir daxil olub tanış ola bilərsiniz kursdan. Bəyənsəniz, əlbəttə qayıdarsınız web sayta, buradakı əlaqə nömrələrindən və e-mail ünvanından bizimlə əlaqə saxlaya bilərsiniz. Uğurlar sizə. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.